Hər kəs salamlayıram, dəyərlər vətənlər. Belə deyim, ilk dəfə olaraq bir xalqımdan bir xahiş eləmək istəyirəm. Xahiş edirəm bu videonu paylaşın. Bilirsiniz ki, artıq 5 ildir mübarizə bu mübarizədəyəm. Bu Qamitsan Əliyevlər hakimə qarşı mübarizə aparırıq. Deməli, dəyərlər vətənlər, artıq bu mübarizəni istəyirəm biraz genişləndirəm. Bunun üçün Yəni görürsüz, sadəcə telefonlarla video çəkib paylaşmaqla kifayətlənmə. Deməli, dəyərli vətənlər, prompter adlı bir cihaz var və o cihazla mən nə edəcəyəm? Şəkillərdə də görürsünüz. Ə, müxtəlif qiymətləri də 3000-ə də var, 2000-ə də var, hətta 600-700 evroyə də var. Bu prompter cihazı nədir, dəyərli vətənlər? Prompter cihazı, məsələn, telefonla bir tekst yazırsan, həmin o cihaza yükləyirsən. Mən də istədiyim budur ki, deməli artıq dediyim kimi fəaliyyətimi Azərbaycan dilindən keçirmək istəyirəm ingilis dilinə. Məsələn, həmin o tekstləri ingilis dilinə, bilirsiniz ki, mən ingilis və alman dilinə sərbəst şəkildə danışıram. Bunu məni tanıyanlar da bilir. Deməli, dəyərləndirmə mətnləri ingilis dilində və alman dilində video olaraq çəkəcəm. Daha doğrusu, testi yazacağam ingilis dilinə belə bu formada. Ordan həmin o prompter cihazından, yəqin televiziyada da görürsüz də, həmin o cihazlarda, televiziyalarda aparıcılar məhz buna baxıb danışır. Belə ingilis dilində testi yazacağam, qəşəng belə deyim də, hakimiyyətə zərbə vuracaq faktlarla testi yazıram və durub feed-onu belə oxuyub-oxuya ora baxıb danışacağam. Bunun üçün maddi yardıma ehtiyac var. Yədim kimi fəaliyyətimi genişləndirəcəm artıq ingilis dilində. Nə qədər mənim ingilis dili ə biliyim bazarım var, alman dilində bilirəm. Bundan istifadə eləmək lazımdır və Avropaya nə qədər nə vaxt ekmə ilə Azərbaycan dilində video çək paylaş. Əgər hakimiyyətə zərbə vurmaq istəyirsə, biz bu yollarla istifadə etməliyik. Onun üçün də dəyərlər vətəninə prompter cihazının almalıyəm mən. Bunun üçün də maddi yardıma həssas bir ehtiyac var. Yəqin ki, bilirəm Azərbaycan xalqının Azərbaycanda yaşayanların çoxu imkanı yoxdur. Demirəm 3000 evroluq 1000 evro, 1500 evroya, 2000 evroya. İndi keyfiyyətinə görə qiymətlər də təbii ki, dəyişir. Bu prompter cihazı mənim üçün çox əhəmilidir, dəyərləndirəm. Yenə də deyirəm, ingilis dilində bütün videoları artıq ingilis dilindədir. Bütün olmasa da, artıq məsələn, günə 3 dənə video çəkirəmsə, onun ən aşağısı gündə birini ingilis dilində danışacağam. Həmin o cihaza baxıb danışacağam və onu Twitter-də və digər sosial şəbəkələrdə paylaşacağam ki, qoy Nə ki, Azərbaycanlılar bizə Amerikadan, İsveçrədən, Almaniyadan olan vətəndaşlar da izləsin bizi və bununla Əliyev hakimiyyətinin səsinin biz dünyaya çatdıra bilərik. Yəqin mənim başa düşürsüz. Maddi yardım üçün dəyərlər vətənlər WhatsApp nömrəmə məndən əlaqə saxlaya bilərlər. Əgər kimsə qorxursa ki, WhatsApp nömrəyə əlaqə girmək istəmir, bank kartından bank kartına ödəniş eləyə bilərlər. Bundan başqa lap bank kartı da əgər kimsə qorxursa bank kartına bu gördüyünüz deməli <coughs> YouTube-da ödəniş eləyə bilərsən. Bu dollar işarəsi görürsünüz dəyərləmətdən. Dollar işarəsinə ora daxil olursunuz. Orda ödəniş eləyə bilərsiniz. Yəni ödəniş etdikdə isə təbii ki 100% hər şey cizdə qalacaq. Dədim ki bank kartı nömrəm nə ilə əlaqə saxlayır? Ən yaxşı halda isə Bu gördüyünüz YouTube-a ödəniş eləyib, YouTube avtomatik olaraq həmin ödənişi mənim kartıma keçirəcək. Yenə də deyirəm, çox vacibdir. Artıq ə, belə deyim, böyümək zamanıdır, böyümək lazımdır. Əlif rejiminə zərbə vurmaq üçün həqiqətən böyümək lazımdır. İngilis dilində artıq istəyirəm bundan sonra videolarımın yarısından çoxunu ingilis dilində, alman dilində, niyə görə həm bizim Abunə sayımız xarici vətəndaşlar da baxacaqlar ki, ha, Azərbaycanda biz səhvlərdir, səndə mə diktatura rejimi varmış, Azərbaycanda baş verən hər bir hadisəni ingilis dilində tekstdə yazıb, ingilis dilində ancaq ingilis dilində dünyaya çatdırmaq lazımdır. Bu ilki mən eləmək istəyirəm. Azərbaycanda mən ingilis dilində video çəkib paylaşmaq istəyirəm. Xahiş edirəm maddi ya, maddi dəstəğinizi gözləyirəm. Kimin nə imkanı çatır? 10 evro, 20 evro, 50 evro, 100 evro Kimə nə imkan çatır, göndərsin bu aparatı almayım. Ən gözəllərlə baxmışam içində. Qiyməti e, məsələn 1500-2000 evro aralığı çox yaxşıdır. Yəni keyfiyyətlidir. Çox xahiş edirəm mərkəzdən. Bəyənin paylaşın.